Xoş eləmə, danışan Seyid Kərəm Qarabağlıdır. Seyid Kərəm Qarabağlı, xoş gördük. Qarabağlı. Qarabağ, xoş günün olsun. O ekspresiyle denen Allah onları ağır versin, kalanda kaşasını ne versin? Ne versin? Niye? Qarabağ, xəstə adam, buradan ona gedər, xəstə adam. Yox, getməz. Mən də deyirəm, getməz. Məni axtarmaq istəyirsənsə, mən yerini də deyirəm. Yox, yerini bildi, bildi. Ay əziz insan, ay axsaqqal, bir sual verim. Yox, bir saniyə mən sizə sual verim. Bir canlı yayımdayıq, bütün saatı sərf edə bilmərəm sizə. Siz necə oldu ki, Qara Güvəndikli kəndinə getdiniz? Mən o kanalın yanında anası ağlayanda şəkil gördüm, mən ürəyim ağrıdı. Aha. Köşdün. Bəli. Ürəyim ağrıdı, gözlədim. Onu görəndən ana özü görməmişəm mən. Aha. Özüm ağdamlıyam, geçsin. Aha. Ana, onu göndən mənim ürəyim ağrıdı, geçsin. Xəstə alan buradan bana gedə bilər? Yox, gedə bilməz. Yox, gedə bilməz? Yox. İndi, mənim var. Yəni siz deyirsiniz ki, xəstə deyiləm, də mən? Mən xəstə deyiləm. Əgər o suda boğulubsa, atılıbsa, üç gündən sonra öz partiyi qaraca bir sözlə. O harada düşünəsinə qatırılır. Deyirsən, bizə dedim, yox, mən bilmirəm. Mən də sizin kimi gəlmişəm, mən də axtarıram, oradan-burada görürüm. Yox, hey, demirsən ki, axşama mən söz deyəcəm. Əmilərini yığ, qohumlarını yığ, onun hansı sözüydü? Yox, dedim ki, axın, yığmışın, görmüşsün, düşünəsiniz var. Bir adını. Onlar dedi, yoxdur. Mütəxəssis gəlir. Geçdin. Ay qardaş, siz Kərəm kişisiniz, siz kimsiniz? O yanınızdakı kimdir? Hə, də indi telefonu tut danışsın, hə, alo. Sən eşitirəm, ora necə getdin, nə ilə gedib çıxdın Qara Güvəndikliyə? O, bərma. Hə. Gələm, o... Anası deyir, hamısı səhv deyirlər, o saat 11-də orada olmuşam. Harada? Saat 11-də onları kəndində olmuşam, kəndində olur. Saat 11-də orada olmuşsan. Aha. Kim apardı ora, kim? Mən getdim burada zadda düşdüm, bəhəm təbədən. Oradan da bir dənə taksiyə mindim, getdim. Yaxşı, gedəndə evindəkilər bilmədilər ki, sən çıxmışsan. Bizim evdəkilər? Hə. Xeyr, mən o öz işinə görə heç kəs mənə məlumat vermirəm. Aha, məlumat. Heç kəsə məlumat. Bu, tez-tez rayonlara gedirsən, yoxsa elə ilk dəfə idi? Yox, mən tez edim. İşə görə gedirəm mən. Öz işinə görə, bildin? İşin nədən ibarətdir, Kərəm kişi? Onu sizə yox, cəzə yoxdur demək. Kimi can? Bəs demirdin. Bir dəqiqə. Ay Kərəm kişi. Ay Kərəm kişi. Bəli. Ay Kərəm kişi. Siz axı özünüz dediniz ki, mən işimə görə heç kəsdən icazə almıram. İndi icazə yoxdur deyirsiniz mənə deməyə. Nə işlə məşğulsunuz? Bəli. Mən dedim ki, soruz. O üçünlə. Onlar sənə açıqlama verəcəm, mən kimə nəticəm. Bəli deyəyəm. Siz kimsiniz, mən sizə izah verəm. Siz aparıcısınız. Mənim ixtiyarım söz deməyə. Yaxşı, demə, nə deyirəm. Valla, məncə polis araşdırmalıdır bunu. Bu elə belə bir məsələ deyil. Yəni, polis bunu araşdırmalıdır. Maddi vəziyyət oradan olunur. Bu maddi vəziyyətdə bu necə gedir rayonlara? Oğlu bilir ki, bunun səhətində bu problem varsa, rayona getmək elə belə məsələ deyil. Cibində pul olmalıdır. Bu adam ən azından pensiya alırsa, yəqin pensiya birbaşa gedib gəlirsə, bir 7-8 saat bunu vaxt çəkir burada. Bunun ən azından gündə bir dəfə də olsa minimum qidalanmağı var. Yəni bu vəziyyətdə olan şəxsə, yəni bu ağıl kəsən bir şey deyil.